Tənin ən böyük mənfi kökünü tapın. Kosinus pi bölünsün 3 üstəgəl x bərabərdir. Hər tərəfi 2-yə bölsək alınır kök altı 3 bölünsün 2. Kosinus kök altı 3 bölü 2-ni 30 da aldığı üçün deməli pi bölünsün 3 plus x bərabərdir. Plus və ya minus pi bölünsün 6 üstəgəlinsin 2 pi k. Hər tərəfdən pi bölü 3'ü çıxsaq, ən böyük mənfi kök bizdən tələb olunur. Mənfi pi bölü 6 çıxılsın pi bölü 3 bərabərdir. Deməli, mənfi pi bölünsün, hər tərəfi 2'yə vursaq, 6'da 3 pi eləyir. O da bərabərdir mənfi pi bölünsün 2. Deməli, mənfi pi bölünsün 2. Burada da k-nı yerinə 0 yazsaq, deməli x bərabərdir mənfi pi bölünsün 2. Ən böyük mənfi kökü mənfi pi bölü 2.